Aqibətiniz xeyirli olsun, bu həftədə hər şeydən bir az danışacaq, amma kimlə? Son zamanlar ifaları, hətta rəqsləri ilə gündəm olan mətbuatın gündəmindən düşməyən dostumuz Nərmin Kərimbəyeva ilə. Hoş gəlmişsən Nərmin dostum. Ürəyi göndərdim sənə. Varlasan. Təşəkkür edirəm. Hər şeydən bir az danışacaq. Danışacaq. Hazırsanmı? Sənlə hazırım ben. Elə ilk növədə buradan başlayaq. Bura zəfər kurslarıdır. Düzü, biraz keçmişə qayıdaq, amma partalar yeni olsa da keçmişə qaytarır. Haradasa, hə. Nə yadva düşür, bax bu partaları görəndə məktəb illərində? Həmişə birinci sırada oturardım mərkəzdə. Məni elə otuzdurardılar, bilmirəm. Yəni, öndə olan uşaqlardan. Oxuyan tələbələrdən olmuşsan deməli. Necə? Oxuyan tələbələrdən, əlaçı tələbə olmuşsan. Hə, əlaçı olmuşam. Amma özünü çox pis aparmışam dərslərdə. Dəcəl ol. Dəhşət. Qovrulmuşam dərslərdən çox vaxtı, xüsusən riyaziyyatdan. Çünki mənə çətin gələn fənlərdə oxuyurdum, ifa edirdim. Yəni, özümü idarə edə bilmirdim. Bilirəm, əsasən təhsil sistemına zidd olan bir temadır bu. Hər kəs, yəni hər bir yerdə ifa dərsdə qəbul olunan bir məqam deyil. Düzdür, indi müxtəlif kurslar var, müxtəlif təhsilə yanaşmalar var. Onlar çox şeyi qəbul edir. Nərmin, belə bir şey deyim də, məktəb vaxtı hər birimizin arzusu olur. Filan peşəyə sahib olacağım, filan sənətdə görürəm özümü. Müğənnilikdə görürdüm özümü bu sənətdə? Mən özümü yalnız müğənnilikdə görürdüm. Yalnız, yəni mən 2-3 yaşımdan məni soruşsaydılar, soruşurdular da, kim olacaqsan böyüyəndə, 3-5 məktəbə gedənə, 6 yaşına məktəbə getmişəm. Yəni hər yerdə soruşur, deyirdim müğənnilik. Başqa heç nə demirdim daha, yalnız müğənnilik. Amma görsən, həyat necə getirdi, hüquqa getdim, hüquqşünas oldum, 10 il hüquqşünas kimi işlədim, yalnız 10 ildən sonra gəldim sən. Hüquqşünas kimi işləmək evin, o təcrübəni yığmısan, bu sənətdə sənə nə köməkliyi dəyir? Köməkliyi bilmirəm, əslində bu sənətdə və ümumiyyətcə yaradcılıqda indiki durumdakı yaradcılıq özlüyündə yoxdur. Bu belə çox ucuzlu bir bazardır da, əslində bizim çalışdığımız sahə. Heç bilmirəm, köməyi varmı yoxsa? Açıqdır, hə. İndi mən alverçi olsaydım, bazarda qarpız, pomidor satsaydım, sonra müğənniliyə gəlsə ya da başqa şeylər eləsəydim hətta. Yəqin ki, o daha çox kömək edərdi mənə. Amma ki, mənim təhsili, mənim mədəniyyətim, mən inanmıram ki, mənə kömək edir. Mən hesab edirəm, o mənə maniyələr törədir, mənə çətinliklər yaradır. Hansısa bir sənətdə təzə-təzə gələndə çox həvəsli olursan, hədsiz. Sevinirsən, mən belə eləyəcəm, belə möhtəşəm bir işlər görəcəm. Gəldin və gördün. 3 nöqtə. Ardın sən tanınla. Şok yaşadım ilk əvvəl, düşündüm ki, bu nədir, ilk iki il neçə çətin oldu, sonra biraz həlli yollarını, problemin həlli yollarını, bu beyin burada özünü göstərdi, həlli yollarını tapmağa çalışdım, hansı addımlar attım, düzgün, nə bilim, mahnılar seçdim, insanlarla tanış oldum, o, bu münasibətlər, jurnalistlərlə dostluq, intervyular, haradasa hansı yerə gəlməyə başlayırsan, amma yenə də bir sənət kimi deyim ki, Azərbaycanda əgər sənət, musiqi bir sənət kimi çox çətindir. Çünki əgər sən keyfiyyətli musiqi təqdim eləmək istəyirsən, xüsusilə alternativ janr olsun, estrada olsun, yəni sırf toy musiqisi olmasın ya, başqa bir yaradıcı musiqi, yeni musiqi olsun, o halda bu bir mübarizə yoludur. Nə vaxt sinərimin dəyişəcəyim yolunu? 6-8 oxuyacaq, bir gündəmdə olan 5-6-7-8 müğənni var ki, onlar kim oxuyacaq? Görəcək mi? Yox, 6-8 deyəndə, indi populyar olan mahnılar 6-8-dir. 6-8-in indi hörmət artıb. Hörmət artıb nəyə var? İndi 6-8-də ehtiyac var mən sənə deyim. Çünki indi oxunan mahnılar Hindistan musiqisidir, haradasa Tacikistanın qarışıq fars, oradan-buradan yığdırma belə mahnılardır. Özlərinə görə dünyada da populyar ola bilərlər, Azərbaycanda da populyardırlar. Amma sənət baxımından, yüksək sənət baxımından o, yəni onlar cılız musiqidir. Yəni onlar elə bir, necə deyim, peşəkar, gözəl, dərin bir fəlsəfə daşıyan, duyğulara toxunan, insanın içində toxuna biləcək musiqilərdir. Ümumiyyətlə, şovbiznesdə səmimiyyət, dostluq varmı? Yox, yox. Yoxdur, ümumiyyətcə ona görə ki, indi məncə ümumiyyətcə insanlar arasında dostluq yoxdur. Nəyim ki, olursa insanlar arasında ümumiyyətcə dostluq artıq yox olur və bunu qəbul etmək lazımdır, həyat elədir. Nə vaxtsa gedə bilərsən mi? Sahədən, musiqidən hər şey mümkündür. Mən bunu gizlətmirəm də, deyim ki, aynıdır, açıqı bu bir sensasiya kimi səslənə bilməz, çünki demişəm o dəfələrlə, açıqı deyim.
Yəni ki, gələ bilərəm. Dostluğun sözünə bir sual verəcəm. Yəni, mən istəyirəm ki, sənin cavabını verəsən də. Sosial şəbəkələrdə var, izləyicilər yazır bunu. Bəzilər deyir ki, misal üçün, oxumağınla bir şey alınmadı, rəqsinlə gündəmə gəlir. Yəni, bu tip şeyləri özünlə rast gəlirsən. Bu rəqsi bilərəkdənmə yiyirsən, yoxsa həqiqətən mi, o musiqiçinin, Allah rəhmət eləsin, rəhm-rəhmlə işlədiyimə görə, yəni onda daha çox duyurdum elə şeyləri. Bu sualın cavabını əslində özüm bilirəm. Sadəcə olaraq səni özündən də eşitmək istəyirəm. Musiqini deyir, duymayanlar, eşitməyənlər, rəqs edənlər, dəli sayılırlar da, düzdür mü? Evet. Amma deyim ki, mən məqsədli şəkildə səhnədə fərqlənmək üçün bir rəqs icad etmişəm və yaxud da nəsə icad etmişəm. Xeyr, mən sadəcə musiqini duyuram, mən musiqini hiss edirəm. Hiss elədiyim kimi də rəqs edirəm. Milli musiqidirsə, mən uşaqlığından baxdığım filmlərdən və Bakılı nəslindən, ana tərəfdən, Bakılılardan o hərəkətləri haradasa qəbul edib, mən onu milli rəqsi əsl qadın kimi rəqs edirəm. İndi məsəl üçün xanımlar kişi rəqsini daha çox təqdim edir və çox da gözəl qəbul olur. Şəxsən mənim xoşuma gəlmir. Mən deyə bilərəm ki, görsən ki, ritm tutur, surətli rəqs edir, ayaqlarına oppanır belə kişilər ki, necə boylarda rəqs edərlər, rəqqaslar əsasən, düzdür mü? Yəni, o ən gözəl şəkildə kişilər bu rəqsi təqdim edərlər. Qadın isə durna kimi süzərdi və xüsusi hərəkətləri olardı. Mənə bu rəqs xoşdur. Mən burada, bu milli musiqdə bu milli yanaşmanı qoruyuram və mənə o xoş gəlir. Başqa rəqs xoş gəlmir. Amma mən ki, özüm estradanı, dünya musiqisinin bir sintezini təqdim edirəm. Öz dilimizdə ifa edirəm, öz millizmlarımızla ifa edirəm. Amma dünya musiqisindən bəhrələnərək bir musiqi təqdim edirik də biz. Onun ritmi axı belə ola bilməz. Mən belə, mən Hindistan musiqisində oxumuram. Belə eləmək də istəmirəm. O saçlarla da yalandan belə eləmək istəmirəm. Digər bədən hissələrindən yalandan eləmək istəmirəm. Mənim ki, təbiidir. Nə var budur, bununla da fəxr edirəm və özümü təqdim edirəm. Çünki insanlar o qədər kompleksdadırlar ki, heç nəyi qəbul etmirlər. Nə öz musiqilərini, nə öz rəqslərini. Özləri də bilmirlər nə istəyirlər və nəyi bəyənirlər. Odur ki, siz pis də yazsanız, yaxşı yazsanız, vecinə deyil. Yox, vecinə deyil, olmayıb olmayacaq. Evli idin və bir müddət gəldin, müğənni olub tanınandan sonra ayrıldın. Hə, yəni, bilirəm. Bildiyin sualı nə maddələr? Yəni, sənətçi olduğuna görə ayrıldın deyilərək, müğənni olmaq üçün, tanımaq üçün ayrılmaq lazımdır. Bu mu səbəb oldu, yoxsa hər şey yaxşı gedirdi, anidən bir şey mi baş verdi? Yox, nə o, nə bu, mənim situasiyam tamamilə fərqli idi. Mən o tip insanam ki, yəni, əgər nəsə bir problem varsa, çalışıram o haqda danışmam. Xüsusilə, əgər bu ailəyə evə aiddirsə, çalışıram onu çözüm. Axıra gedəm, məsəl üçün də. Kimsə bilirdimi ki, qardaşımda elə bir ağır xəstəlik var və onu əməliyyata hazırlaşdırırım. İndi necədir qardaşınız? Şükürlər olsun, yaxşıdır. Amma məsələ nədədir? Biz onu uşaqlıqdan, yəni qardaşımın 40-dan, mənim artıq 40-a yaxın yaşım var. Qardaşım məndən də böyükdür. Həyat boyu ondan gedən xəstəlik və nə qədər bizim yaşadıqlarımız olub onunla bağlı illər ərzində. Bir dəfə də mən bunu paylaşmışam. Məhz o ana qədər ki, mən əməliyyata getdim, övqara gəlmi verdim. Xasiyyətcə buyam, başa düşdüm. Eyni şey də ailə həyatımda baş verirdi. O olan problemləri çalışırdım çözüm axıra qədər. Çözə bilmədim və artıq... Bunu da bir müddət saxladın, demədin. Hamı elə bilirdi, hər şey əla. O ana qədər ki, dedim. Bəs yaxşı, indi bax, hal-hazırda övladın da var. Bəli. Allah saxlasın. Çox sağ olun. Münasibətiniz necədir yoldaşından? Yəni, ona bir qadağa, bir keçmiş şey... Keçmiş həyat yoldaşı. Keçmiş həyat yoldaşından. Sağ olun. Yəni, mən heç vaxt nə qadağa, nə müdaxilə etmək istəmirəm. Mən nəyə görə istəmirəm? Çünki görürəm ki, müəyyən dərəcədə bu övladına qarşı sevgisi var. Övladın ona qarşı çox böyük sevgisi var. Ona görə də qızım onu çox sevir deyə, ona görə də mən heç bir müdaxilə etmirəm. Əksinə, İstəyirəm ki, normal münasibətdə olsunlar, yaxşı münasibətdə olsunlar. Hər hansı bir oğlan müğənni qızını sevsəydi, verərdinmi? Birincisi, o qərarı o verəcək. Yəni, mən o düşüncədəyəm ki, insan öz səhvlərini də özü etməlidir, öz düzgün seçimini də özü etməlidir, özü yaşamalıdır o həyatda. Ona görə son qərar onun olacaq. Həyatdakı ən böyük peşmançılığı nə olub? Haradasa öz haqqımı qorumamışam həyatda. Mən baxma ki, hüquq şünasam, başqaları üçün çox şey eləyərdim. Amma haradasa özümdən vazgeçmişəm, özü çox olub da həyatda. Bu show biznesdə çox insanlar var. Bax, mən də bunu etiraf edeyim ki, çox sənətçilər var. Kimdə saxtalaşırlar artıq. Var belə. Misal üçün, nə qədər saf insan gəlsə də bura, bir müddət sonra o saf özü də dəyişməyə bacarır. Dəyişdin mi? İnsan kimi yox.
Şubizdən ayrı bir, başqa bir mühitdə eyni adamam. Görürəm ki, deyilmirəm, yox, mühitdə eyni adamam. Nərmin Kərimbəyə var, şov biznesə tam qəbul olunubmu? Bir mahnı ilə, bir rəqslə arıqı trendə düşdüm. O məqamda yanımda görürəm, məclisdə hər kəs yanıma yapışır, rəqs edir ki, video mənlə düşdüm. Bunu nə görürsün? Tanınan insanlar, dəfələrlə olub da o. Mənə deyilən ki, sənlə rəqs etmək istəyirəm, onu çəkəcəm, TikTok-da problem deyir, deyəm, eləyək. Baxırsan, deyirsən ki, bəs mənəriyyət, bəs insaniyyət, bəs mədəniyyət, bəs tam bunlar olub. Belə düşünürdüm, mən heç düşünmürəm. Onu yer deyilər ki, dədə babadan vicdanlı hamı qoruyub saxlaya bilmir. Çoxlarında o yoxdur axı, nəyə qorusun? Nəyə qorusun əgər əvvəldən yoxdursa? İndi onu təqdim edirsən, güya var, o demək deyil ki, o var. Heç yoxdur da. Yox, sıfırdandır. Sadəcə hər kəsə də danışır, güya da, indi sən necə düzgün həyat yaşayır hər kəs, ha? Hər kəs hər kəsin qarşısına qalır, kömək edir, əl tutur. O sıfır yalan söhbətlər rəqs boş söhbətlər. Ona görə də belə baxıram, belə kino kimi. Sonra da ona görə də demirəm ki, qəbul oluram, olunmuram. Bilirəm ki, cəmiyyət üçün bir artist kimi səhnədə Azərbaycanda mövcudam, varam, gelim, kampen, bəndidir. Bu çətin yolda uğurlar arzulayıram. Bu mübarizədə qalib olmaq arzulayıram. Yaxşı ki varsan, yaxşı ki varmışsan, təşəkkür edirəm sənə, minnətdaram. Hər şeydən bir az danışdım. Hə, hər şeydən amma çox ətraflıdır. Çox ətraflı danışdı. Qəşəng də danışdı. Və təşəkkür edirəm bu intervyu üçün. Sən ikinci bu janrını ümumiyyətlə sevirəm. Və səndə də o maraqlı alınır. Sənin özünə xas, özünə məxsus bir dəst xəttin var. Və hansı sferədə necə yanaşsan da, sən onu özünə görə eləyirsən. Və bu çox maraqlıdır. Afərin. Çox sağ ol. Təşəkkür edirəm. Var ol, gəldin. Hər şeydən biraz danışdın, salamat qalın.